muharebeden çıkmış insanlar, bir o muharebede olmayanlarla mübahisede tamam başka bir terkli. Bu insanlar muharebeye giderken ne öz ailelerim fikirleşirler, ne öz əzizlerim fikirleşirler ki, gelirler bu muharebeye, yani dövlətdən, torpaqdan ötəri, millətdən, xalqdan ötəri. Müharibədən çıxmış insanlar müharibəyə gedərkən nə özlərini, nə də ailələrini fikirləşiblər. Millətdən, xalqdan və dövlətdən ötürü müharibəyə gediblər. Bu fikirləri Kanal 13-ə müsahibəsi zamanı ehtiyatda olan polkovnik Ağaverdi Fəttahov söylüyor. Müharibə vaxtı məmur evladlarının qonşu ölkələrə axınının şahidi olduq deyə o əlavə edib. Ətraflı müsahibəni izləyək. Müharibədən çıxmış insanlar bir o müharibədə olmayanlarla mübahisədə tamam başqa bir fərqlədir. Bu insanlar müharibəyə gedərkən nə öz ailələrim fikirləşiblər, nə öz əzizlərim fikirləşiblər ki, gediblər bu müharibəyə, yəni dövlətdən, torpaqdan ötəri, millətdən, xalqdan ötəri və gələndən sonra da həmin o bu məmurların onlara qarşı olan hissiyatı təəssüf ki, onları əlbəttə sarsıldı. Siz bu məmurların da belənsə götürəndə siz baxın, elə müharibə vaxtı elə həmin o məmurlardır ki, öz övladları burada elə hamısı bir axın oldu qonşu ölkələrə, övladları axın oldu qonşu ölkələrə. Bir araşdıranda bunu görmək olar. Təbii ki, o müharibədə olmayan bu insanlar onların vəziyyətini başa düşmək olmaz. Mən sizə bir şey vurğulayım ki, götürün adil, ən azı bir icra hikmiyyətlərini, hansı bir icra hikmiyyətini yoxluyun, görün orada bir ehtiyatda olan bir zabit var orada. Sir onun mavini olsun, hansı bir şöbə ki, onlar əgər orada bir hərbiçi olsa, təbii ki, hərbiçi hərbiçinin vəziyyətini başa düşə bilər. Mən bu bizim qazilərimizə bir müraciət eləmək istəyirəm. Nəinki o qazilərimizə, hətta o mülki vətəndaşlar, o kimlər ki, bu məmur öz başlarına dözməyib, bu haqsızlığa, bu ədalətsizliyə dözməyib, gedib özlərinə intihar edirlər. Siz bilin ki, Allah beləncədən intiharları bəyənmir, qəbul eləmir. Qur'an-ı Kerimdə yazılıb ki, əgər sənə qarşı, sənin ailəvə qarşı, sənin məmləkətvə qarşı bir təzabiz olursa, sən həmin o insanları qarşı vuruşa bilərsən. O məmur ki, büyükü gündə sənin haqqını tapdalıyır, o məmur ki, büyükü gündə haqsızlıq eləyir və bilə-bilə elə bir şərait yaradır ki, siz dövlətə qarşı çıxasınız, Ali Baş Komandana qarşı çıxasınız. Bax, həmin o məmuru gedib elə o kabinetində onun kreslo qarşı onu elə yuxarıdan aşağı buraxsın və onun o otağındakı yaxud o lüstründə başaşağı atsın. Allah belə şeyləri günaha yazmış.